Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xankəndi yolunda keçirilən aksiyada iştirakçılar humanitar yardım adı altında qanunsuz daşımaların da qarşısını alır. Məlumatlara görə yoxlamalardan keçmək istəməyən 5 yük avtomobili buraxılmayıb. Oxu24.com Axaraza istinadən bildirir ki, bu məsələ iki məqamı ön plana çıxarır. Qarabağa hələ də qanunsuz yüklərin daşınmasına cəhdlər edilir. Görünür iştirakçıların humanitar yardımlara şərait yaratmasından suyu istifadə etmək istəyiblər və istisna deyil ki, yoxlamaya imkan verilməyən yük maşınlarında silah sursat olub. Qanunsuz daşımaların qarşısını almağa hesablanmış bu yoxlamalarla Azərbaycan xalqı Laçın yoluna nəzarəti praktiki olaraq icra edir və proseslərin inkişafı yolda rəsmi şəkildə kömrük buraxılış məntəqəsinin qurulması ilə nəticələnə bilər.